من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين الصلاة والسلام على رسول الله الأمين وآله الطاهرين ولعنة الله على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين أما بعد أعوذ بالله من الشيطان الرجيم إن أول بيت وضع للناس للذي ببكة مباركا وهدى للعالمين فيه آيات بينات مقام إبراهيم ومن دخله كان آمنا صدق الله العلي العظيم عزيز ومحترم مؤمنلر Neçə cəhətdən bugün çox mübarək günlərdən biridir. Bugün İmam Əmirul Müminin Əli əleyhissalamın xanım Fatimə-i Zəhra salamullah əleyha ilə evləndiyi gündür. Bu böyük gün, bu böyük bərəkət, bu böyük iki dərya qovuşub, dünyanın taleyini həll edəcək, insanları Allaha yaxınlaşdıracaq evladlar dünyaya gətirməlidir. Qur'an-ı Kerim Ər-Rəhman surəsində buyurduğu kimi, iki dəniz birləşir və onlardan inci, mərcan hasil olur, çıxardılır. Sözün əsl mənasında, Bu gündən böyük gün ola bilməz və bu gün Allahın razı olduğu, bütün mələklərin sevindiyi günlərdən biridir. Həmçinin cümə günü və mübarək həc ziyarətinin də yaxınlaşdığı günlər, Allah Taala inşallah bu günlərin bərəkətindən bizləri məhrum eləməsin. Mən istəyirəm həc barəsində Biraz söhbət eləyək. Qur'an-ı Kerim Ali İmran surəsində 96-cı ayədə buyurur ki, insanlar üçün yeryüzündə tikilmiş ilk ev Məkkə şəhərindəki həmən Kəbə evidir. O, bərəkətli və aləmləri hidayət edəndir. Orada Allahın açıq-aşkar ayələri vardır. İbrahimin məqamı vardır. Kim oraya daxil olsa, əminamanlıqdadır. Və Allaha görə insanların boynunda vacibdir ki, Allahın evini ziyarət eləsin. Əlbəttə, kim bu yolu bacarsa, imkanı çatsa. Kim boyun qaçırsa, Allahın bu əmrini inkar eləsə, kafir olsa, bilsin ki, Allah bütün aləmlərdən ehtiyatsızdır. Allahın heç şeyə ehtiyacı yoxdur. Sən evi ziyarət eləməsən də Allahdan bir şey əskilməz. Allahın evindən də bir şey əskilməz. Özünə zülm etmiş olarsan. O böyük bərəkətlərdən, o açıq-aşkar ayələri görməkdən məhrum edəcəksən özünü. Bu ayələrdə göründüyü kimi neçə mətləb burada diqqət olunmalıdır. Birinci mətləb budur ki, Kəbə evinin ilk ev olması. Qur'an-ı Kerim bizə xəbər verir ki, Kəbə evi yeryüzündə ilk evdir. Və Allah Təbarək və Teala'nın tikdiyi, yeryüzündə tikdiyi ilk ev Kəbə evidir. Burada təbii ki, Bəkkə işlənib Məkkə əvəzində. İmam Sadiq əleyhissalam buyurur ki, Bəkkə həmən o Məscid-ül Həramın yerləşdiyi yerdir və mənası da izdiham olunan yer, yəni cəmaatın yığışdığı yer deməkdir. Məkkə isə şəhərin yeridir. Burada da Bəkkə işlənib, yəni həmən o Məscid-ül Həramda onun içində tikilən Kəbə evi ilk evdir. Burada maraqlı hadisələr olub tarixdə. Bilirsiniz ki, cəmaatın sayı çoxaldıqca, ibadət edənlərin sayı çoxaldıqca məscidi genişlənmək məsələsi gündəmə gəlir. Məsələn, əgər bura neçə min adam əgər gəlsə, təbii ki, çatmaz yer və gərək məscid genişlənsin.
Əgər başqa cür ibadət eləmək mümkün deyilsə, məscidi yerə genişləndirəsən. Deyir, tarix boyu da Məkkə şəhərində də Məscid-ül Həramı genişləndirmə məsələsi gündəmdə olub. İmam Sadiq əleyhissalamın dövründə, yəni Mənsur Dəvanigə Abbasilərin dövründə artıq müraciət olundu ki, Məscid-ül Həram, yəni o Kəbənin ətrafındakı o məscid çox balacadır və insanların gələn insanları təmin edə bilmir. Yer çatmır. Və ətrafda da evlər tikilib, cəmaat yaşayır, cəmaatın evləri var. İndi bunlar hamısı sökülməlidir. Xəlifə əmr edir ki, sökülsün. Onlardan bəziləri öz evlərini vermir. Deyir, yox, biz evlərimizdən çıxa bilmərik, sökmək olmaz, burada yaşamaq istəyirik, Allahın evinin qırağında yaşamaq istəyirik, vermirik öz evlərimizi. Və bu problem çıxır ortaya. Axı, əgər biri halallıq verməsə, orada olunan ibadət də batildir. Bütün işlər batildir. Qəsbi hesab olunur, oğurluq mal hesab olunur. Bəs nə etməliyik? Bu Məscid-ül Həram genişlənməlidir, bu da öz evini vermir. Biz nə etməliyik? Bütün alimlər yığışır, çarə tapa bilmir. Hamı deyir ki, gərək bir yol tapasan, onları razı salasan, halallıq alasan. Nə eləyirlər, onlar da halallıq vermirlər. Gəlib İmam Sadiq əleyhissalama müraciət edirlər. Ki, ağa, nə eləyək? Sən bir hökmdə. Adətən belə olub axı. İşi çətinə düşəndə həmişə Əhl-i Beytin qapısına gəliblər. İmam Sadiq əleyhissalam buyurur ki, İnnə əvvələ beytin vudu'a linnas ləlləzi bi Bəkkətə mübarəkən. Allah Qur'an-ı Kerimdə buyurur ki, insanlar üçün yeryüzündə tikilmiş ilk ev Məkkədəki Kəbə evidir. Bu ayə ilə dəlil gətirin. Ama nə dəlil gətirək? Dəlil bundan ibarətdir ki, yalnız Məscid-ül Həramda bu istisnadır. Birinci, Məscid-ül Həram tikilib, məscid tikilib və insanlar məscidə xatir gəliblər, yığışıblar ora. Və bütün orada nə ərazi varsa, hamısı məscidin ərazisidir. Əgər insanlar birinci yaşasaydı, sonradan məscid tikilsəydi, onda insanların dediyi idi. Burada isə əksinədir. Bir dənə bu yer istisnadır. Burada məscidin mənafiyi insanların mənafiyindən qabağa götürülməlidir. Çünki insanlar gəlib məscidin yanına. İnsanlar məscidə xatir gəliblər, orada məskunlaşıblar. İndi əvvəl də indiki dövr kimi deyildi. Elə hər kəs istəsəydi, hər yerdə ev də tikə bilərdi. Onun üçün pul da lazım deyildi. Gedib torpaq, pul verəsən, torpaq alasan, sənədləşdirəsən. Yəni, belə şeylər yox idi əvvəl. İndi bu problemlər var. Elə hər kəs harada boş yer gördü, orada ev tikə bilərdi. Əvvəl belə idi. Ona görə əmr olundu ki, o evlər sökülsün. Söküləndən sonra bunlar gəldilər İmam Sadiq əleyhissalamın yanına ki, bəs bunlar evlərimizi söküblər, heç nə də verməyiblər bizə. İmam Sadiq əleyhissalam xəlifəyə Mənsur Dəvanigiyə xəbər göndərir ki, onlara da bir şey ver, qoy özləri üçün ev tiksinlər. Ondan sonra xəlifə onların pulunu verir, gedib ev tikirlər. Maraqlı hadisələr olub tarix boyu Kəbənin ətrafında. İndi də o söküntü işləri gedir. Amma təəssüflər olsun ki, indi məscidin mənafiyi yox, o öz hotellərinin mənafiyi üçün iş görülür. Təəssüflər olsun. Öz qazancı xatirinə, qazancı naminə, hətta o tarixi abidələri söküb, orada öz qazancları üçün binalar tikilir, binalar ucaldılır və s. və ilaxır. Əla eyyi hal. Qur'an-ı Kerim Ali İmran surəsində buyurdu ki, ilk tikilən ev Məkkə evidir, Kəbə evidir və bunun neçə imtiyazları var? Elə bu ayələrdə qeyd olundu. Birinci budur ki, mübarəkən, bərəkətlidir. Kəbə evi bərəkətlidir. Bərəkət hamımıza bəllidir. Bərəkət Allahın xüsusi bir nemətidir. Xüsusi bir inayətidir. Allah oraya xüsusi bir inayət eləyib. Siz təsəvvür eləyin ki, orada yaşayış yox idi. Orada daş, nə var hamısı daşdır. Dağdır.
Yaşıllık yok, su yok, bitki yok. Hiçbir şey yoktu. Ama Allah Tebarek ve Teala oraya öyle bir bereket verip ki, öyle bir inayet edip ki, bütün insanların dikkati oradadır. Bütün insanlar öz namazlarını, üzlerini oraya tutup namaz kılırlar. Bütün insanlar oraya akışır ve tarih boyu da böyle olur. Oraya evvel ticaret merkeziydi. O da Kabe'ye hatır idi. Arablar Kabe'ni hem ziyaret edir hem de orada ticaret edirdiler. Elə Ebrehe de Yemen'de o ticareti pulları Yemen'e çekmek için Kabe'ni sökmek istiyordu. Yemen'de büyük bir kilise diktirdi. Dedi ki, Arabların nezerini bura cəlb eləyək ve neticede ticaret pulları Yemen'e gelsin. Bunun için ne etmek lazımdı? Kabe evini sökmek lazımdı. Ve ordusu ilə ki tərkib hissə, ordunun bir tərkib hissəsi de fillerden ibaret idi, Mekke'ye hücum çekti. Ve bu tarix onu qeyd edib, Əbabil quşlarının dimdiyimdeki o sicil daşları onların başına töküldü ki, bunu Fil suresinde Kur'an-ı Kerim o hadisəni hatırladır. Sözün əsl mənasında Allah'ın gösterdiği en büyük möcüzelerden biridir. Ve bu Kabe evinin çok büyük qədir qiymetini bize gösterir. Ve hatta o hadiseden sonra Mekkeliler, Qureyş cemaati açık aşkar rahat şekilde ticaret edirdiler. Məhz Mekkeli olduğu için Allah'ın evine xatir hatta quldurlar da onlara dəymirdiler. Ona göre Qureyş suresinde Allah Tebarek ve Teala buyurur ki, Li ilafi Qureyş ilafihim rəhlətəşşitai və seyf. Bütün Qureyş'in məhəbbətini, ülfətini, hamısı bütün insanların qəlbinə biz saldıq. Onlar yayda və qışda rahat şəkildə ticaret edirdilər. O məhəbbətə xatir. Evinin məhəbbətinə xatir. Fəliyəbudu Rabbə hazəl beyt. Onlar gərək bu evin Rəbbinə ibadət eləsinlər. Nə üçün? Əlləzi ət'amahum min cu' və amənahum min xov. Həmən bu evin Rəbbi onları aclıqdan qurtardı. Ve korkudan, muharibədən amanda saxladı. Allah'ın büyük inayetidir Kabe evine. Kabe evinin hürmeti bütün insanların kulağına çatmıştı o dövrde. Ona göre onun cemaati, Kabe cemaati rahat şekilde kışta Yemen'e ticaret edirdiler, yayda da Suriye'ye ticaret edirdiler, quldurlar da onlara dəymirdi. Soruşanda ki, haralısınız? Adeten qarətçilər, quldurlar kervanları soyurdular. Ama o hadisədən sonra, fil hadisəsindən sonra, əgər kervan görsəydiler, gəlib birinci soruşurdular ki, haralısan? Desəydiler, Məkkədənik dəymirdiler. Kəbəyə xatir dəymirdiler. Rahat şəkildə ticaret edirdiler. Allah bax, o evə xatir insanları maddi cəhətdən təmin edir, həm də mənəvi cəhətdən təmin elədi. Çox böyük bərəkəti var. Elə bir bərəkət ki, bütün insanların gözü oradadır. Bütün insanlar oradan faydalanır. Bütün insanlar onun bərəkətindən, onun şuasından faydalanır. Ondan enerji alır. Mənəviyyat alır ondan. Bundan böyük bərəkət harda ola bilər? İbrahim peyğəmbər onu tikib, İsmail peyğəmbər onu tikib. Təbii ki, ilk dəfə Adəm peyğəmbər tikmişdi. Sonra İbrahimlə İsmail əleyhissalam oranı təmir elədilər, bərpa etdilər. Tovhid mərkəzidir. Aləmləri və hudən lil aləmin, aləmləri hidayət eləyir. Tovhid mərkəzidir. Allahın təkliyinin, tovhidinin rəmzidir ora. Allah'ın evidir, bərəkətli evidir. Bütün insanlar oraya üzünü tutup namaz kılır. Bu hidayetin bir növüdür. Ondan sonra buyurur, fihi ayatun bəyinat. Orada çok ayeler var, çok ayeler. Ayə nədir? Ayə sözün mənası nümunə, əlamət deməkdir. Nişanə deməkdir. Allah'ın nişanələri, Allah'ın övliyalarının nişanələri orada var. Ki Quranda birinə toxunur, məqamı İbrahim. O ayələrdən biri də İbrahimin məqamıdır. Həc ziyarətində gərək İbrahimi xatırlayasan, yadına salasan. Həc ziyarəti sadə ziyarət deyil. Həc ziyarəti çox böyük ziyarətdir.
həddindən artıq böyük ziyarətdir. Cami'ul ibadat, ibadətləri cəm eləyəndir özündə. Hər şey cəm eləyib özündə həcc ziyarəti. Həcc ziyarəti insana nəfslə mübarizə etməyi öyrədir. Zalimlarla mübarizə etməyi öyrədir. Birlikdə əməkdaşlıq etməyi öyrədir. Vəhdəti birliyi öyrədir. Cəm olub bir yerdə ibadət etməyi, bir yerdə problemləri həll etməyi öyrədir həcc ziyarəti. Həcc ziyarəti həmçinin insana çətinliyi öyrədir, çətinliyə qatlaşmağı öyrədir. Səbri öyrədir insana. Gedənlər görüblər, biliblər, bilirlər. Həcc ziyarəti insana Allahın qanunlarına riayət etməyi öyrədir. Allaha xatir fədakar olmağı öyrədir İbrahim peyğəmbər kimi. Allah təbarək və təala nə üçün İbrahim peyğəmbərə bu qədər önəm verir? İbrahim peyğəmbər Allah yolunda hər şeyini qurban etdi. Fəda etdi Allaha hər şeyini. Hətta ömrünün sonundakı uşağı olmurdu. Ömrünün sonunda Allah təbarək və təala ona bir oğul uşağı verdi. Onu da istədi Allah ondan. Dedi, onu da ver mənə. Qurban kəs mənim üçün. Təbii ki, bu İbrahim peyğəmbər üçün bir imtihan idi. Amma İbrahim peyğəmbər bilmirdi ki, Allah bunu başqa şeylə əvəz eləyər. Qoyun göndərər, övladım əvəzinə qoyunu kəsərəm. Bunu bilmirdi. İbrahim peyğəmbər sırf Allahın əmrini icra eləməli idi. O getmişdi övladının başını kəsməyə. Allahın əmri bu idi. İsmailin də fədakarlığı yadınıza yada düşməlidir. İsmail əgər razı olmasaydı, bu əmr icra olunmazdı. Bu iki tərəflidir. Bu həm İsmailin imtihanıdır, həm də İbrahimin imtihanı idi. Ona görə İbrahim peyğəmbər ilk dəfə gəlib İsmail peyğəmbərə buyurdu ki, oğulcan, yuxuda gördüm ki, səni kəsirəm. Peyğəmbərlərin yuxusu vəhidir. Yəni, Allah mənə əmr eləyir ki, vəhy eləyir ki, səni kəsim. Nə deyirsən, razısan? Əgər İsmail peyğəmbər desəydi ki, yox, necə yəni məni kəsməlisən? Yox, belə bir şey ola bilməz. Əgər bu sözü desəydi, bu əmr icra olunardı? Yox. Bu iki tərəfli imtihan idi. İsmail peyğəmbər də Allahın əmrinə boyun əydi. Ya əbəti fəal mə tuumar, sətəcidun inşallahu minəs-sabirin. Atacan, sənə nə əmr olunubsa onu yerinə yetir, inşallah mən səbr edərəm. İsmail peyğəmbərin fədakarlığı. Ona görə İbrahim peyğəmbəri Allah təbarək və təala bütün aləmlərə tanıtdırır. İbrahim peyğəmbər özündən sonra həm Bəni İsrail peyğəmbərlərin atasıdır, həm də İslam peyğəmbərinin atasıdır. Bu böyük bir dəyər, bu böyük bir nemət İbrahimə nəsib oldu, İsmailə nəsib oldu o fədakarlığı nəticəsində. Hacı insan İbrahimin məqamında qalıb namaz qılanda İbrahimin fədakarlıqları onun gözünün önündə canlanmalıdır. Və yada düşməlidir İbrahim peyğəmbər. Ondan əlavə açıq-aşkar ayələrdən biri Allahın evliyasının ayələri Hacər xanım, Səfa Mərva dağı çox böyük ayələrdəndir. Çox. Qur'an-ı Kerim buyurur ki, İnnə Səfə vəl Mərvə min şəairillah. Səfa və Mərva dağı Allahın şuarlarındandır. İnsan onu görüb Allahı dərk eləməlidir, Allahı yadına salmalıdır. Allahı xatırladan əlamətlərdəndir. Səfa Mərvə dağı. Nə üçün? Nəyə xatir? İki, dağ Allahın nişanəsinə çevrilib. Ona xatir ki, Hacər xanım fədakarlıq eləyib Allah yolunda. Bir qara, zənci, qul. Allah gör, nə qədər ona dəyər verdi. Buradan biz İslam məntiqini başa düşürük. Allah üçün rəng fərqi yoxdur. İrq fərqi yoxdur, qul azad fərqi yoxdur. Allah üçün bir fərq var, bir meyar var, o da təqvadır. Allaha yaxınlıq məqamı, möminlik iman məqamıdır. Qara zənci qula ki, bir kəniz idi, İbrahimin kənizi idi, Saranın kənizi idi.
Amma Allah gör nə böyük də lütf eləyib ona. Çox böyük iman və ruhiyyə sahibi idi. Allah əmr elədi ki, ey İbrahim, ana ilə övladını, körpə İsmaili anası ilə götür, apar, qoy, Məkkədə gəl. O dövrdə Məkkədə heç nə yox idi. Hələ Kəbə evi də tikilməmişdi. Onu sonra, İsmail böyüyəndən sonra İbrahim Peyğəmbər gəlib onunla birlikdə tikdi. Heç nə yox idi, yaşayış da yox idi. Çünki su da yox idi. Ərəblər adətən harada su var idi, orada məskunlaşırdılar. Hətta bədəvi səhra ərəbləri. Su da yox idi, heç nə yox idi. Amma Allahın əmri bu idi ki, bu ana ilə övladını götürüb aparmalısan o dağda, daşda, heç bir ot ələfin, bitkinin olmadığı bir vadidə qoyub gəlməlisən. İbrahim Peyğəmbər demədi ki, ilahi, nə üçün? Necə olacaq onların axırı? Yeməyi hardan gətirəcək? Suyu hardan gətirəcək? Bu uşaq, ana, uşaq nətər qalacaq, axı qorxacaqlar? İşıq da yox, indiki kimi deyil ki. Bunun gecəsi var, gündüzü var. İndi orada bu səhradır, günəşdir, yandırır günəş insanı. Nətər olacaq bu? Bütün bunları sual vermədi İbrahim Peyğəmbər. Onun böyüklüyü bundadır. Allah deyibsə demək, Allah özü təmin eləyəcək. Necə oda atılanda İbrahim Peyğəmbər o bütün şəfaət etmək üçün gələn o mələkləri necə geriyə döndərir. İbrahim oda atılanda mələklər gəldi, dedi ki, yağış göndərək, odu söndürək, dedi, lazım deyil. Nə istəyirsən, de, sənin qulluğunda hazırıq, dedi, yox. Mən o şəxsə möhtacam ki, o özü məni görür. İbrahimin böyüklüyü bunda idi. Demədi, nə üçün, necə? Allah deyirsə, baş üstə. Təvəkkülün mənası budur. Təvəkküldə ki, bir bağlaca insanın ağlına gəldi, necə olacaq, nətər olacaq, Allah hardan yetirər, görəsən? Baxı, çıxış yolları mən görmürəm, necə olacaq? Bu təvəkkül deyil. Ona görə İmam Sadiq əleyhissalamdan soruşanda ki, təvəkkül nədir? Haddud təvəkkül. Təvəkkül nədir? O bunu izah eləyir. Təvəkkül odur ki, bütün işlərində Allaha arxayın olasan, dahi düşünməyəsən necə, nə cür. Deyir, bir nəfər gəldi Həzrəti Əlidən soruşdu ki, ya Əmirəl-Müminin, insanı salsalar bir otağa, otağı da qıfıllasalar, onun ruzisini Allah hardan getirəcək? Bütün hər yer bağlıdır. O da içəridə qalıb. Necə yiyəcək? Necə yaşayacaq? Əleyhissalam buyurur, onun əcəli əgər hardan gələcəksə, ruzisi də oradan gələcək. Əcəl hardan gəlib yaxalayacaqsa, ruzisi də oradan gələcək. Əgər otağın içində, bir qıfıllanmış bağlı otağın içində əcəl gəlib insanı yaxalayırsa, bunu eləyən Allah onun ruhusunu da verəcək. Əgər əcəli qalıbsa, ömrü qalıbsa, demək ruhusu gəlib yetişəcək ona. O necə Musa Peyğəmbər dəryanı yarır, indi Bəni İsraili oradan keçirir, böyük bir daş qabağa gəlir. Ki bu mani olur, Bəni İsraili oradan keçməyə mani olur və gecikir. Geciksə də Firon ordusu ilə gəlib çatacaq. İndi bu daşı aradan götürmək lazımdır, böyük bir daşdır. Hamı gəldi Musa Peyğəmbərin yanına ki, bizim buna gücümüz çatmır. Geciksək Firon dəstəsi ilə gəlib çatır. Bu, su da bölünüb iki yerə. Musa Peyğəmbər gəlir, əsasını vurur, daş parçalanır. Oradan görürlər ki, bir həşərat ağzında yaşıl yarpaq gedir. Orada hamı təəccüb eləyir. Deyir, ilahi, bu dəryanın dibində, bu daşın içində, bu yaşıl yarpaq bunun ağzındadır. Sən buna ruzi yetirirsən, bu cür ruzi yetirirsən, bu cür qüdrət sahibisən. Buna deyərlər təvəkkül, işlərini Allaha tapşırmaq. İbrahim Peyğəmbərin nümunəsində biz bunu görürük. Heç nə dinmədi, apardı qoydu orada. Amma sonraki dualarında dedi, ilahi,
Mən öz övladlarımdan bir hissəsini, bəzisini, heç bir ot ələf bitkinin olmadığı bir vadidə qoyub gəldim. İlahi, liyuqimus salat. Ona görə qoyum gəldim ki, namaz bərpa olsun. Baxın, namaz bərpa olsun. Bu namazı ki biz qılırıq, baxın nə zəhmətlər bundan çəkilib, zəhmətlər hesabına başa gəlib bu namaz. İbrahim Peyğəmbər, İsmail, Hacər, o əziyyətləri, o çətinliklərə qatlaşıblar ki, namaz bərpa olsun, tovhid bərpa olsun, ibadət bərpa olsun. İlahi, evlatlarımı o susuz vadidə qoymuşam ki, namaz bərpa olsun, tovhid bərpa olsun. Biz bunun borcunu qaytara bilərik. Ona görə məqamı İbrahim, orada İbrahimin məqamı var, o böyük peyğəmbər orada xatırlanmalıdır. Hacər xanımın fədakarlığı, o da buna dözdü. Kim razı olar, hansı qadın razı olardı? Hansı qadın razı olardı? Ona görə Allah təbarək və taala onun o əməlini Səfa ilə Mərvə arasındakı o səyi müsəlmanlara vacib eləyib. Siz də səy eləyin, onun əməlini icra eləyin. O övladının, övladı üçün su tapmaqdan ötürü qaçırdı o Səfa və Mərvə dağına tərəf. Hacı bunu xatırlamalıdır. İndi maraqlı cəhət odur ki, Allah təbarək və taala bu xanımları seçərkən, xanımları seçərkən 4 dənə xanımı seçir də, elə deyil. Peyğəmbərin hədislərinə əsasən neçə xanımı seçib? İkisi əvvəlkilərdəndir, ikisi də axırkilərdən. Məryəm xanım, Asiya xanım əvvəlkilərdəndir. Xədicə xanım və xanım Fatimə Zəhra axırkilərdəndir. Xədicə xanımın fədakarlığı da xatırlanmalıdır hacda, xüsusən Məkkədə olanda, o da xatırlanmalıdır. Onun o aclıq dövrləri, bütün var dövlətini Peyğəmbərin yoluna qurban elədi və aclıqdan öldü. O qədər zəiflədi, xəstəliyə tab gətirə bilmədi. 3 il o iqtisadi blokadada olarkən o dərədə vəfat elədi. O boyda varlı xanım bütün var dövlətini Peyğəmbər kasıblara payladı. Həmən o xanım elə bir fədakar xanımdır. O da orada xatırlanmalıdır. Hacər xanıma Allah təbarək və təala çox böyük lütflər elədi. İndi hacılar onunla İsmailin başına dolanır. Hicri İsmail Kəbəyə bitişik yerdi. Orada Hacər və İsmailin qəbirləridir. Hacılar onu da ziyarət etməli, onların da başına dolanmalıdır. Baxın, nə boyda lütf eləyib Hacər xanıma. Hacər xanıma elə bir lütf elədi ki, axır zaman peyğəmbər, sonuncu peyğəmbər Həzrəti Muhammed Mustafa sallallahu aleyhi və aleyhi və səlləm və o həzrətin əhl-i beyti Hacər xanımın balalarıdır. Bundan böyük lütf harda ola bilər? Ona görə Allah təbarək və təala buyurur ki, Kəbədə, Məkkə evində böyük ayələr var, açıq aydın ayələr var, İbrahimin məqamı var, kim ora daxil olsa əminiyyətdə olar, Allahın əmniyyət yeridir, haram buyurduğu bir yerdir. Oraya daxil olan oranın ehtiramını saxlamalıdır, haramdır ora. Və insanlar Allaha xatir gedib o beyti, o evi ziyarət etməlidir. Buna imkanı çatan bunu etməlidir. Kim küfr eləsə bilsin ki, Allahın ona ehtiyacı yoxdur. Allah bütün aləmlərdən ehtiyacsızdır. Allaha and verək onun böyüklüyünə, onun izzətinə.
Bizləri həqiqi müsəlmanlardan qərar versin. Bizləri Allahın ayələrini görüb dərk edənlərdən qərar versin. İbrət alanlardan qərar versin. Kimlər ki haca gediblər, Allah təbərəkə təala onlara bir daha bu ziyarəti və həmçinin getməyənlərə də bir daha nəsib eləsin inşallah. Allah təbərəkə təala bizim günahlarımızdan əfv qələmi çəksin. Bizi bağışlamamış dünyadan aparmasın. Allah təbərəkə təala İmam Zaman əleyhissalamın zuhurunu təcil eləsin. Bizləri ağanın əskərlərindən qərar versin. Ağanın düşmənlərini məhv nabud eləsin. İslamın düşmənlərini məhv nabud eləsin. Vəhabi fitnəsini tezliklə yox eləsin. Allah təbərəkə təala İslama xidmət edənləri hər yerdə qalib və müzəffər eləsin. Allah təbərəkə təala haca gedən qardaşlarımızı sağ salamat öz evlərinə qaytarsın. Orada ibadətlərini, itaatlərini, həclərini, qurbanlarını qəbul eləsin. Bizləri də öz dualarında onlar yaddan çıxartmasınlar inşallah. Və salamu aleykum və rəhmətullah və bərəkatuh.